Qayıtdıq yaşama gözəldir canlı yayımda davam edir və biz verişin əvvəlində səslənmişdik, bir anons etmişdik ki, bizim dəyərli dostumuz və peşəkar mütəxəssis, xüsusilə uşaqlarla bağlı ürək rahatlığından üz tutacağınız dəyərli mütəxəssis Rafiq Allahverdiyev burada studiyamızda olacaq. Vaxt gəldi, vədə yetişdi. İstəyirəm onu dəvət eləyə studiyaya gəlsin, öz belə deyək, çalışdıqları mərkəzin digər mütəxəssisləri də buracaqlar. Gəlsinlər studiyaya. Psixoloq Rafiq Allahverdiyev Bakı Dövlət Universitetində təhsil alıb. 2001-2003-cü illərdə Bakı Pedagoji Kadrların İxtisası Artırma və Yenidən Hazırlanma İnstitutunda Psixologiya Kabinetinin metodisti, kabinetin müdürü kimi fəaliyyət göstərib. Məktəb psixoloqu, penitensiar psixologiya adlı kitabların və müxtəlif metodik vasitələrin müəllifidir. Xüsusi xidmət sahəsində hüquqi təhsil diplomu ilə təltif edilib. Hoş geldiniz. Çok sağ olun. Geri gəlmiş ki, xanımlarımız gəlib, o biri mikrofonu götürürüm. Hal-əhval tutmaq etməyəcək bunu, çünki biz məhz bir neçə dəqiqədir burada kifayət qədər bir müzakirə apardıq öz aramızda söhbətə. Efirdən öncə də bəli danışmışıq. Bu efir namı nədir? Aspera Psixoloji Nitq İnkişaf Mərkəzinin dəyərli mütəxəssisləri buradadırlar, psixoloqlar buradadırlar, uşaq psixoloqları buradadırlar və Nurayna xanım, Ləyaqət xanım da bizim qonağımızdır, mərkəzin izləyicileri. Bugün uşaqlar da özünü göstərən psixoloji nitq əksiklərindən danışacağıq, problemlərindən danışacağıq. Bunların həm əlamətlərini sadalayacağıq, valideynlər necə bilə bilərlər, hansı yaşda bunun çarəsi necədir, ən müasir üsullar hansılardır, bizə müraciətlər də oldu, onun əsasında da biz indi burada dəvət edib, ətraflı da müayinə aparacaq, bunlar hamısı olacaq. Doktor deyim də. Ürəniz gəstir. Yeri gəlmişkən bizim auditoriyada bir uşaq var, Allah saxlasın, auditoriyada əyləşib, göstərin dostlar. Onu da biz dəvət eləyəcəyik studiyaya, valideyni gətirib gəlib, onda olan o nitq problemi ilə bağlı da biz burada bir araşdırma eləyəcəyik. Öncələr biz atası ilə əslində danışmışdıq uşağın problemi ilə bağlı. Sevinç xanım bugün övladı ilə studiyamızdadır. Bir neçə mütəxəssisə göstəriblər, bir neçə dəfələrlə bizə müraciət ediblər. Biz müxtəlif bələdiyyə sahələrə yönləndirmişik, ancaq müsbət nəticə əldə olmur. Və buna görə də bugün sizin yanınıza gəliblər. İnşallah müsbət nəticə əldə eləyərlər bundan sonra. Rafiq doktor deyil ki, bayaqdan çağırırlar, imkan vermirlər. Mən də sağ olun, sağ ol eləyim. Əslində çox xoşdur. Çox sağ olun, Murad müəllim. Sona xanım, sağ olun. Əvvəla nəyə sağ olun? Yəni, valideynin problemi ilə bağlı olaraq bizə müraciət elədiyinizə görə və inandığınıza görə. Bayaq ki, Murad müəllim dedi ki, uşaqlarda olan problemlərlə bağlı, biz yəqin ki, valideyn balaca bizim dostumuza yanaşacaq, problemlə araşdıracaq. Burada çağıra bilərik, gələ də bilər. Mən istəyirdim nəyi bir məsələni vurgulayaq. Uşaqlarda problemlər adətən erkən yaşlarda başlayır. Deyək ki, doğuşdan, hətta birinci-ikinci aylıqdan problem artıq başlayır. Amma təəssüflər olsun ki, bizim valideynlərimizin fərqli intellekt səviyyəsi, fərqli təhsili, fərqli yaşam məkanları olduğuna görə onlar o bilgidə deyirlər. Sadəcə olaraq insan istədiyi anda yaş həddinə uyğun olaraq valideyn ola bilir, amma uşağın bioloji, fiziyoloji komponentlərinə, imkanlarından məlumatı olmaya bilər. Və bizim böyük problemimiz buradadır. İnsanlar hamısı ziyalı, ali təhsilli, mütəxəssis olmaya bilər. Amma dünyaya övlad gətirmə iqtidarında olan valideyn, uşağın heç olmasa fiziyoloji, psixoloji keyfiyyətləri barədə qismən maariflənməlidir. Özü oxumalıdır. Mütəxəssis olmaq üçün çalışmalıdır artıq. Ana bir mütəxəssis olmalıdır. Əslində, Murad müəllim, həqiqətən deyilədir. Ana olmaq əslində bioloji artım demək deyil. Dünyaya övlad gətirmək deyil. Ana artıq mütəxəssisdir. Niyə? Gələcək cəmiyyətə uyğun, gələcək cəmiyyətə yararlı, insanlar cəmiyyət üçün zərərli olmayan nəsil artımıdır. İnsan dünyaya gətirir və həmin o ananın biz savadsız, təhsilsiz və yaxud savadlı təhsilli dediyimiz xanımın, eləcə də atanın dünyaya gətirdiyi övlad üzərində məsuliyyəti yüksəkdir. Niyə anadan başladınız birinci? Niyə anadan başladıq? Bəli, ata, deyək ki, ilkin instinkt tələbatları uyğun olaraq ovçu psixologiyası var atalarda. Atalar dünyaya övlad gətirmək bərabər, ailəni qorumaq, ailənin maddi təminatını təmin etmək gücü atanın üzərində daha çoxdur. Ona görə də tərbiyə baxımından atanın bir az üzərindən yük götürülür. Amma sırf tərbiyədə, çünki niyə? Birbaşa vegetativ olaraq uşağın tərbiyəsi anaya bağlıdır, süddən başlayır. Ana süd verir, ana bəliyir, ana bunu qoruyur və deməli tərbiyə ilkin olaraq ananın uşağı qucaqlamaqdan başlayır. Ana uşağı necə qucaqlayırsa, uşağın tərbiyəsi o cürdə qurulur. Ana südü necə verirsə, düzdür, ana südü biz o anlama toxuma, o məsələyə toxumaq istəmirik, istəmirəm. Əslində, süd ana
ana südü uşağa verməyə borcludur. Amma onun verilmə qaydaları var, sevərək və yaxud bu doysun deyə, və yaxud uşaq yatsın, ana da yatsın deyə. Və bu hallarda ananın niyyəti uşağa süd verirəm, yatsın, mən dincəlim. Həmin o niyyət süd vasitəsilə uşağa keçirilir. Genetik olaraq uşağa kodlarla keçirilir. Uşağın psixologiyası oradan başlayır. Deməli, bugün bizi çok izləyən analar, diqqətli olun, uşağınızın nitq, psixoloji və digər formada, fiziki və s. formada böyüməsi, sağlam böyüməsi, doğru böyüməsi birbaşa olaraq ananın münasibətindən necə görməsindən tamamilə bəli. Bırak və siz bunu dediniz, bir məqaləni xatırladım, deyirlər, bir məqalə oxumuşdum ki, həddən artıq çox sevilən, ümumiyyətlə, yəni ailədə sevgi görən uşaqlar az xəstələnərmiş. Sizin bu dediyinizdən yola çıxaraq, deməli ki, o cümlələrdə həqiqət var. Sona xanım, baxın, digər bir məsələdə mən sizin fikrinizə əlavə edeyim. Uşaqların psixologiyası illər boyu mütəxəssislər, müəyyən institutlar sorğular və eksperimentlər aparırlar. Ailədə hər təzə alınan bir əşya evə, uşağa aidiyyatı olmasa da belə, evə hər təzə alınan bir uşaq uşağın boy artımına bir mənalı təsir edir. Amma bu demək deyil ki, imkanlı, imkansız valideynlər evə nəsə alsınlar. Amma həmin o alınan əşyanın uşağa aid deyil deyə gizlətmək, uşağa aid deyil, sən aid deyil, sən get yat, eləmək olmaz. Hər alınan bir şey ailəyə alınır. Uşağa aid olmasa da, yumuşaq mebel alınsa da, lüstr alınsa da, əlbəttə bu uşağa aid deyil. Amma bu ailənindir. Həmin onu uşağa bildirəndə uşaqda ailə bağlılıqları, ailədə doğma insanlara tellərin möhkəmlənməsi və ailədə uşaqda məsuliyyət hissi. Uşaq onu düşünür ki, məni də sayırlar. Bizimdir. Bizim anlayışımıza gəlir. Belə deyək, insanların bir üzvü, bu cəmiyyətin tamamilə bir üzvüyəm. Şəxsiyyət olaraq formalaşır. Baxın, Murad müəllim, bir məsələyə mən mövzumuza sırf ahatə edən bir məsələdir. Adətən uşaqlarda 2 yaşdan başlayaraq reallıqla fantaziyalar arasında əlaqə qurmağa başlayır. Fantaziyaların reallıq arasında. Bu başlayır 2 yaş. Amma təsadüfi bir şey də var. Uşaqlarda 2 yaş, 2 yaş yarımından başlayır qələm tutmaq. İndi biz qələm deyirik də ona, əşya tutmaq, atanın barmağını tutmaq. Nəyisə tutma başlayır oradan. Bu fizioloji hallar. Qələm tutma yaş yarım 2 yaşdan başlayır. 2 yaşdan başlayır reallıqla fantaziyalar arasında əlaqə. Həmin bu çarpaz inkişaf uşaqlarda məsuliyyət hissi əmələ gətirir. Məsuliyyət. Uşaqlarda artıq 2 yaş uşaqdır, məsuliyyət əmələ gəlir. Sonra dolayısıyla uşaq inkişaf edən vaxtı diqqət, yaddaş, təxəyyül. Bunlar inkişaf etdikcə fantaziya bayaq biz danışdıq. Fantaziyalar adətən yaradıcı istiqamətə yönəlirsə təxəyyülə çevrilir. Həmin bu 3 psixi inkişaf, mərhələ inkişaf etdikcə isə uşaqlarda əmələ gəlir özgüvən və müstəqillik. Baxın, əgər məsuliyyət doğru aşılanırsa, özgüvən və müstəqillik uşaqlarda artıq təlim şəraitində, psixi inkişafın, psixi proseslərin inkişafı şəraitində, həmin o uşağın 3 yaşında isə şəxsiyyətə çevrilməyinə təkan verir. Baxın, biz ananın süd verməyindən başladıq, uşaqlarda olan davranış problemlərindən başladıq və biz ittiham edirik uşaqda davranış problemi olanda başlayırıq günahlandırmağa. Amma davranış problemi olmamışdan qabaq başlayır ananın süd verməyindən, sonra həmin o fantaziyaların reallıq arasında əlaqələrin qurulmasından, diqqət, yaddaş və təxəyyülün formalaşmasından. Bax, bu üç bucaq piramida uşağın şəxsiyyətə çevrilməsinə təkan verir. Problemlər onda biz, əgər hansısa bir problem yaranarsa da belə, valideyn onu dərhal həll edə biləcək. Əgər bunlar yoxdursa, problem yarananda isə valideyn uşağı günahlandıracaq. Uşaqlarda günahlandırma incirlik isə somatik xəstəliklər əmələ gətirir. Valideynin uşağını edəcəyi ən böyük səhvlərdən birisidir. Çox böyük səhvlərdən. Həqiqətən səhvdir. Rəfi, çox özür istəyirəm. Biz istəyirik sizin mərkəzinizin xanımları ilə bərabər biz müraciət eləyən tamaşaçımıza yanaşaq. Onlar öz işini davam etdirsə, sonra bizim zəhmətimizə davam edərlər. Siz amma öncə yanaşacaqsınız. Zəhmət olmasa gəlin. Sevinç xanım, siz də olar, siz yaxınlaşın. Gəlin. Sizin aranızdakı o dialoqu biz tamaşaçılarımıza təqdim eləyək. Siz durun. Gəl, gəl, burada eləyək. Hop, hop, hop. Solu tutun, solu tutun. Aha. Bət, belə deyədir, Rakibə, sizə deyək, necə olub? Müalicə alıb bizim balacamız, bir müddət o kəkələmə keçir, sonra qorxduğu anda yeni qayıdırdı. Sevinç xanım, olar mı? Valideyni buradadır, mikrofonu mən götürürüm anasına. Artıq dəfələrlə müraciət olduğu üçün əzbərləmişik onun problemlərini. Xanım, salam, salam ana. Siz mənə məlumat verin, uşağınıza problem nədir? Uşaqda problem, kəkələmə problemdir. Biraz mikrofonu yaxın. Zəhmət olmasa ləyaqət xanım tərəfə keçin, olar mı? Olar, olar, olar. Kameralarımız sizi yaxşı çəksin. Yəni, kəkələmə problemidir. Bundan əlaqədar biz dəfələrlə həkimlərə getmişik, klinikalara müraciət edirik. Yəni, müalicə müddəti bitdikdən sonra bu yenidən üzə vurur, bir üzə verir. Yenə başlayır kəkələməyə. Sizi başa düşdüm, müalicə. Siz kəkələməni hansı yaşda
ehtimal eləmisiniz? Bildiniz ki, kəkələyir uşaq? Demək olar, bir ildir artıq. Bir il, iki yaşdan sonra başlayıb kəkələməyə. Yaxşı, kəkələmə bütün vaxtlar olur, yoxsa yox. Epizodik xarakter daşıyır? Yox, yəni tədricən belə ara verərək təsadüf. Yaxşı, adı nə idi? Balacan Məhəmməddir. Mən Məhəmməd. Qabağa keçim mümkünsə. Xoş gəlmişsən Məhəmməd. Bir də üzr istəyirəm, hamiləliklə belə deyə bağlı. Yəni çift dolanması olub hamiləlik müddətində. Çift dolanması. Bəli, Məhəmməd. İlk övladınızdır? Yox. Tək övladınızdır? Yox, üçüncüdür. Üçüncüdür. Əvvəlkilərdə kəkələmə var mı? Yox, yoxdur, problem yoxdurlardı. Aydındır. Məhəmməd, sən saya bilərsən atam? Say. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yaxşı, yaxşı. İndi tez-tez say. Lap tez say. 1, 2, 3, 4, 5, 3, 5. Hə, yaxşı, heç olmaz. O həyəcandan sala bilər. İndi sən o hərfini çox uzun deyək. Oo, elə görüm. Uzat, çox uzat. Yaxşı, yaxşı. Bax, Murad müəllim, baxırsınız, uşaqda kəkələmə halları müşahidə oluna bilər. Bəli. Belə yaş dövrlərində, 2 yaş, bax ki, mən təsadüfən demədim, 2 yaş, 3 yaş arada uşaqlarda müəyyən qüsurlar ola bilir. Əksər hallarda... Burada sezdiniz siz, nəyə görürsünüz? Onda sırf kəkələmə deyil, Murad müəllim. Kəkələmə ilə bağlı deyil. Deyil. Kəkələmə nədir? Deyək ki, kəkələmə adətən dislaliyadan fərqli olaraq, dislaliyada hərif səhvləri deyə bilməmək, digər bir hallar demək. Kəkələmə də adətən arxa beyincikdə zədə nəticəsində əmələ gələ bilir. Sonra emosional, psixoloji emosional gərginlikdən əmələ gələ bilir. Əgər kəkələmə vegetativ komponent daşıyırsa uşaqda, istənilən halda ağızdan su axmalıdır. Müəyyən qədər ağzına su axmalıdır, dili ilə dodaqlarını yalamalıdır. Bu vegetativ komponentlərlə bağlıdır. Uşaqda isə o deyil. Uşaqda sırf nevroloji, haldan bayaq sonra xanım ki, soruşdu, cift olanmaları olub. Kəllə beyin təzyiqi olan uşaqlarda, doğulan uşaqlarda, kesəriyyə əməliyyatı ilə doğulan uşaqlarda, sonra ata anadan biri, düzdür, bu bizim milli tərbiyəmizə aid deyil, anaya aid etsək. Atalarda içki və yaxud digər spirtli tütünlü vasitələrdən istifadə etdikdə bir çox hallar, toksikoloji hallar olduqda və ana hamiləlik dövründə güclü stres yaşadıqda, ikinci bir tərəfdən, anada hamiləlik dövründə yüksək təzyiq olduqda, mütəmadi olaraq yüksək təzyiq olduqda belə emosional hallar, emosional kəkələmə halları verə bilir. Amma uşaqda kəkələmə sırf kəkələmə deyil. Çünki natural rəqəmləri sayanda, əgər uşaqlarda adətən 3-7 yaşa qədər natural rəqəmləri sayanda ardıcıl sayıb, arada söz qırılmırsa, bu kəkələmə deyil. Sonra o hərfini, elementar o hərfini, o da saitləri. Uzun tələffüz edəndə, əgər orada qırılmırsa, bu bir mənalı kəkələmə deyil. İndi qırılmadı. Qırılmır. Yəni o, bəli, ondan deyil. Uşaqda emosional kəkələmədir. Deyək ki, epizodik olaraq, müəyyən utananda, həyəcanlananda, qorxanda və yaxud nə isə təhlükə hiss edəndə belə hallar verə bilir. Amma valideynlər bəzən bunu kəkələmə adlandırırlar, çünki simptom oxşardır. Kəkələmədir. Amma yəni onun orqanizmində bir orqan problemi, bir qüsur, bir bioloji bir problemi yoxdur. Deyil, deyil. Sırf onda emosional kəkələmədir. Keçəcəkmi? Bəli, onu psixoloji korreksiya, inkişaf etdirici proqramlarla aradan qaldırmaq olar. Amma valideyn mütləq qaydada bizə hər ehtimala qarşı uşağın elektroensefalografiyasını təqdim etməlidir. Var mı? Evdə yoxdursa da eləyə bilərsiniz. EGG, densefal pozuntu halları ola bilir uşaqda, paroksimal halları ola bilir, müəyyən epilepsiyalar ola bilir, əgər uşaqda epilepsiya halları varsa, bəzən valideynlər bunu bilməyə bilir. Çünki epilepsiyalar sudurqasız da müşahidə oluna bilir, yəni qıc olmalarsız da müşahidə oluna bilir. EGG-ni biz ona görə istəyirik. Əgər elə bir hallar yoxdursa, biz onu, yəni gözə versəniz, bəli, mərkəzimizin üzərinə götürə bilərik. Biz onu öz öhdəliyimizə, bəli, götürüb işləyə bilərik uşaqla. Bu uşağını, Məhəmmədə. Bəli, bu uşağı götürüb işləyə bilərik. İndi bizim qızlarımız işləyəcək, Nurana xanım, Ləyəqət xanım işləyəcəklər. Mən sırf metodikaya baxıb konkret sizə deyə bilərəm. Mən özür istəyirəm. İndi orada nə edirsiniz siz? Uşaqla proyektiv metodika işləyəcək. Uşağın emosional vəziyyətini, intellekt səviyyəsini, əlin incə motorikasını qiymətləndirəndən sonra dəqiq biz deyəcək, biləcək. Bunda nitq artikulyasiyasındadır problem, nevrolojidir, yoxsa vegetativdir. Yəni sizin mərkəzin xanımla sizin etdiyiniz həmin o uşaq nəsə yazdırırsınız, nə edirsiniz? Sırf metodika. Onun başını qatmaq üçün eləmirsiniz. Yəni bu hamısı testdə, nə mi? Bəli, götürdü. Məqsəd yönlüdür yəni. Biz düzdür, artıq onlar peşəkar mütəxəssislərdir. Siz informasiyanı deyən kimi artıq onlar bilir nə eləmək lazımdır. Həmin o metodikanı işləyəndən sonra vərəqi verəcəklər və biz müəyyən edəcəyik. Biz bunu aradan qaldıra bilərik. İndi analiz proses gedir orada, yoxlayırlar. Sırf psixodiaqnostika. Psixodiaqnostika aparırlar və biz indi onu müəyyən edəcəyik. Mən özür istəyirəm, həmin o Məhəmməd ilə bağlı, əgər bütün müalicə indi müəyyən olundan sonra, problemin dəqiq adı bilinəndən, bəlli olandan sonra bunu siz edəcəksiniz, eləmi? Bəli, biz özümüz götürəcəyik üzrəm. Sizin hesabınızı edəcəksiniz. Bəli, bəli. Oyunca qoymaq kimi olmasın. Yox, əgər biz müraciət edən, bizə müraciət edən valideynlərində, uşaqlarında problemləri, əgər ötəridirsə,
tez aradan qalxa bilirsə və bunu valideyn şişirdir bəzən, axı öz övladıdır. Biz reklamlardan sonra devam edelim. Olar mı? Çox qısa reklam ayırsınız. Birazdan ətrafı danışacaq bu ilə. Bu ilə bağlı. Və Rafiq, doktoruna, Rafiq bəyinə, bizim dəyərli dostumuz Rafiq Allahverdiyevlə burada müzakirəmiz davam edəcək. Aspera Psixoloji Net İnkişaf Mərkəzi, peşəkarların çalışdığı bir məkan. Yeri gəlmişkən, ünvanını bizdən soruşanlar var. Elmlər Akademiyası metrosunun yaxınlığında 100 metr məsafədə yerləşir. Bəli, ekranda telefonlar var. Birbaşa sənə vura bilərsiniz. Burada studiyada bir balaca qonağımız var. Onda valideynin sezdiyi bir problem barəsində Asperanın mütəxəssisləri indi bir diaqnostika aparırlar. Rafiq doktor da dedi ki, onun əgər bir kekələmə problemi ya da kekələməyə bənzər onu bizə xatırladan bir problemi üzə çıxarsa, biz onu indi araşdırırıq. Aspera bunu öz hesabına götürəcək, aradan qaldıracaq bu problemi. Və Rafiq bəy deyək ki, artıq müəyyən nəticələr var. Çox sağ ol, Murad müəllim. Murad müəllim, indi bayaq biz ona yenidən qaydarıq təkrar. Amma valideynlərinin bizə vermədiyi digər informasiyalar var artıq uşaqda. Mən orada müəyyən eləmişəm. Valideynlərin bilmədiyi bir problem var. Onlar mən götürüm, yoxsa? Onlar təbii. Bəli, burada bizim qızlar işlədilər. Adətən bunu əksər hallarda valideynlər bunu tapa bilmir. Bu, proyektiv metodikalardır. Demək, bu yaş dövrü uşaqlar özlərindən asılı olmayaraq... Bu, adi, sadə şəkillərdir. Sadə figurlar şəkillərdir. Yəni, uşağın çəkdiyi bu bəsit şəkillər çox dəli məna verə bilir. Məlumat verə bilir. Üzr istəyirəm, Murad müəllim. Bu, proyektiv metodikalar vasitəsilə baş beyin orqanizmdə olan problemləri qeyri-şuuri olaraq ötürmə imkanına malikdir. Yəni, şəkillər vasitəsilə ki, məndə bu problem var. Birinci, uşağın 4 yaş tamamdır. 4 yaşa uyğun əqli fəaliyyətinin ləngiməsi var. Bir mənalı, əqli fəaliyyətinin ləngiməsi, əqli geri qalma yox. Əqli fəaliyyətinin ləngiməsi var, əqli fəaliyyət, psixi prosesləri inkişafı yaşa uyğun deyil. Bundan başqa, uşaqda demək olar ki, sol gicgah payında labillik var. Uşağın sol gicgah payında sinir və əzələ toxumalarında hərəkətsizlik var. Bu, diqqətlə bağlıdır. Qorxular və diqqət. Uşaqda qorxular da müşahidə olunur. Uşaq qorxur. Deməli, uşaqda tez-tez qorxular olur. Bəlkə bir anası oradan təsdiqləyirsiniz. Bəli. Səliyirsiniz məvdə? Və bir də anam, baxın, uşağın sol ombasında yeriyəndə ayaqlarını çəkir hərdən, ağrıyır ayağı. Sol omba nahiyyəsində nələrsə də olur ayağında. Ayağım ağrıyır deyir, yəni o da uşaqdır, çox qaçır, mən ondan nəzər alırım. Yox, ondan deyil. Omba nahiyyədə zədəsi var. Bir də, Murad müəllim... Mən özür istəyirəm, siz bunlara, mən baxa bilərəm o şəkil, buradan mı hissələdiniz? Siz oradan heç nə görə bilmərsiniz. Yəni, siz nə gördünüz, haradan gördünüz? Bu, efirdən öncə mənim də qızımla eyni şey baş verib, bəli. Sırf metodikadır. Bütün orqanizmini oxuyur oradan. Bu, illər boyu təcrübə, toplamış təcrübədir. Yəni, bu uşağın burada çəkdiyi bir cızma qaralar adlandırdığımız, onun müəyyən qədər somatik xəstəliklərlə bağlı olan problemlərini verə bilir. Yəni, biz onu tapa bilirik. Deməli, başqa nədir? Sol gicgah payında dedim, sinir və əzələ toxumalarının hərəkətsizliyi var. Bu, qorxu və diqqətlə bağlıdır. Uşaqda bəzən diqqət uzun müddətdə olmaya bilər. Diqqət problemi olur. Və digər bir şey var, uroloji problemi var uşağın. Bax, həmin o kekələmə, uşaqda kekələmə verir, daxili orqanlarında yox, daxili orqanlarının balansının pozulmasıdır. Uroloji problemi var, kriptoxizm xəstəliyi var uşaqda. Uşaqda kriptoxizm, bəli, 100%. Siz bir dənə bir urologa yoxlatdırın, urologa görsədin, indi efir vasitəsilə mən onu daha ətraflı məlumat verə bilmərəm. Bəzən onu valideyn bilmir, mən onu deyə bilərəm. Yəni, digər valideynlər də bilsin. Gəlin, belə deyək də. Bu problemlər həll olunan problemlərdir, darıxmayın. Məsələ burasındadır ki, indi bu sonuncu barəsində valideyn xəbəri yox idi. Qətiyyə, amma bilə bilməz. Bunu biz birbaşı mövzumuza aid deyil, bu məsələ barəsində, bunun həlli barəsində həkimimiz sizə deyəcək, biraz da reklam parçasını deyəcək. Həmin o problemlər, Murad müəllim, həmin o problemlər verir. Bəli, daxili sekreziya vəzini pozur, CD kisəsində böyrəklərdə problemlər yaradır və hormonal pozuntuya gətirib çıxardır və bu, emosional pozuntu əmələ gətirir. Deyək ki, CD qaçırtma halları verə bilər, altını islada bilər, əksər hallarda gecə yatanda altını islada bilər. Edirmi? Bəli. Bəli, verə bilir. Bunlar verə bilir. Sonra gür işığa, gür səsə qıcıq reaksiyaları güclü ola bilər. Bəli. Kriptoxizmdir. Və bu tədricən həmin o uşaqda mütəmadi davam edərsə, valideynlər bunu bilməyə mümkün deyil bilsinlər. Həmin o kəkələmə ilə müşahidə oluna bilir. Nə verir? Hər şeydə tələsmək. Tələskənlik, yemək yiyəndə də tələsmə verəcək, hərəkət eləyəndə də, gedəndə də tələsmə, bir yerdə də durmayacaq, qaçacaq. Həmin o tələskənlik
davranışda olan tələskənlik baş beynin funksiyalarının inkişafına da tələskənliyə verir. Və danışanda da tez danışıb qutarmaq istəyir. Mən üzr istəyirəm, valideynə orada belə intizarla belə baxır bəli, ki... Bəli, həyəcanla izləyir. Amma əksinə, arada qaldırılacaq problemlər. Mənim təəccübüm, kağızda olan cızmaqaradan bunların çıxmasıdır və sizin təsdiqləməyinizdir. Mənim təəccübüm bunadır. Yəni, bu çox qeyri-adi bir şeydir. Murad adam burada EKG elədi, nə bilim, Murad müəllim. Bütün o müəllim metodlarında özü bir kağız verədi. Çünki o uşaq özü çəkib, yəni siz ən azından təsdiq edə bilərsiniz ki, bu qurulmuş bir şeydir. Yox, əlbəttə, bu çox canlı yayımda, gözünüzün qabağında. Çox özür istəyirəm, efirdən öncə... Bak, bunu mən özüm tövsiyə edərdim ki... Mən onu göstərəcəm. Uşağın çəkdikləri. Mən onu tövsiyə edərdim ki, ana bir uşağı urologa, sadəcə olaraq urolog müayinəsindən keçirsin və dərhal problemini həll edəcəklər. Heç onun psixologa ehtiyacı qalmayacaq. Sadəcə olaraq urologa yaparsınlar, urolog sadəcə bir müayinədən sonra istədiyim urologa gedə bilər də problemi həll edəcəklər. Çox üzr istəyirəm, efirdən öncə mənim qız övladımla da eyni testi keçdik. Biz ona korreksiya işi apara bilərik. Özümüz onda adaptasiya korreksiya işi apararıq əqli ləngiməni artırmaq üçün. Məsələnin Rafiq Məmgir tərəfindən özərə eləyəcəklər. Amma siz mütləq urologa mütləq etməlisiniz. Özər uroloji problemi aradan qalxan kimi kəkələmə itəcək. Sizin mərkəzi urolog yoxdur ki, belə psixoloji? Yox, bizə tibbi deyil, bizə psixoloji. Bəli, psixoloji mərkəz olduğu üçün. Mən, məsələn, xanım öz övladının tibbi problemlərini bilmir. Mən bir qədər bu mövzuda titizəm. Məsələn, övladlarımın hər incə problemini belə bilirəm. Doktorumuz belə bir şəkli də mənim qız övladım çəkdi. Eynən belə oxudu onun nə problemləri və hər birində təsdiq edirəm. Bəli, var, bəli, var, bəli, belə ağrısı da var, belə problemi də var. Çox maraqdır. Yəni, övladınızın çəkdiyi sizə cızmaqara gələ bilər, amma bir mütəxəssis üçün çox böyük məlumat verir. Bu falçılıq deyil, bu insanlara fərqli görünə bilər. Bu falçılıq deyil, bu elmdir. Sadəcə onu oxumaq lazımdır, bunu biz oxuya bilmirik. Bunu mütəxəssislər oxuya bilirlər. Sona xanım. Bizim Ləyəqət xanımdan soruşum. Ləyəqət xanım, şəkil çəkəndə, uşaqda, bəli, şəkil çəkəndə siz deyin, nələr müşahidə elədiniz? Ayaq əsmələr var idi mi? Yaxın tutun, baxın. Ayaq əsmələr var idi. Bəli, hal-hazırda da ayağını sallayır, gəlib baxa bilərsiniz. Baxın, ayaq dayanmadan, bəli, bizdən aşağı ayaqlarını tərpədir. İş icrası zamanı dinləmə də zəif idi. Və əlini stolun üstünə qoyma. Baxın, biz mütəxəssisləri niyə dəvət eləmişik, Murad müəllim? Hər mütəxəssisin özünün peşəkar sahəsi var. Deyək ki, Ləyəqət xanım onun davranışları ilə bağlı. Nurana xanım isə şəkil qələmi tutma, qələmi uşaq necə tutur? Nurana xanım özü deyə biləcək. Yəni, orada siz nə gördünüz, nəyi diqqətiniz çəkdi, hansı məqam? Qələmi tutanda necə tuturdu? Deməli, Rafiq müəllim, təlim prosesində uşaqda bəzi hallarımı şahid eləmişik. Uşaqda rəngləmə zamanı, rəngləmə prosesində rəngləmə soldan sağa olduğu istiqamətdə gördüyünüz kimi, yuxarıdan aşağı istiqamətdə daha çox üstünlük verilmişdir. Yəni, şaquli vəziyyətdə rəngləyir. Bu yaş dövrdə uşaqlarda rəngləmə soldan sağa getməlidir, bir mənalı. Amma burada hamısında baxırsınız mı? Üstən yenişədir. Yuxarıdan aşağı olan və bu mütləq qaydada, bax burada xətlər çəkilib, təlimat da verilib ki, bunun içini rəngləyin. Amma bu yalnız yuxarıdan aşağı üfüqi yox, şaquli istiqamətdə rəngləyib. Bax bu, əgər uşağa verilmiş təlimatın tamamilə əksini olaraq şaquli rəngləyirsə, bu vegetativ komponentdir, emosional deyil. Emosional deyil, artıq biz deyək ki, uşaq barədə tam dəqiq məlumat alırıq. Bu şəkillə də çarpaz götürsək, düzdür, bunu biz görsətməyə də bilərik, çarpaz götürsək kriptoxizm anlayışıdır. Bunda uşaqlıqda, yumurtalıqda müəyyən həcminə görə və inkişafına görə zədələr var. Bu eyni, üst-üstə düşür. Yəni, sırf urolojidir. Yəni, psixologdan çox, urolog müayinəsindən keçməyiniz daha böyük tövsiyə olunur. Sonra psixolog, onda əqli ləngimən, əqli fəaliyyət inkişafını biz öz üzərimizə götürürük. Biz inkişaf elətdirə bilərik. Uşaqla bağlı müayinə prosesi davam edir mi, yoxsa bitir? Məncə kifayətdir. Bəli, bəli, bəli. Məncə salam. Aydın, təşəkkür edirik sizə də. Və mən buradan tamaşaçılarımıza vurguluyum ki, biz lövhəmizdə də burada bir qeydlər eləmişik. Övladında alaliya problemi olanlar, əqli gerilik kimi problemlər, kəkələmə, dislaliya, autizm, Down sindromu, uşaqlarda qorxunun olması, hiperaktivliyin, davranış pozuntusunun, diqqət əksikliyinin, o qədər burada sadalayacağımız mövzular var ki, bu çərçivəyə, bir efirə sığacaq mövzu deyil. Sadəcə, aziz valideynlər, bu mövzuları niyə belə səsləndirirəm ki, siz hansı problemlərlə bağlı məhz Rafiq bəyə müraciət eləyə bilərsiniz. Rafiq bəy bayaq bir məsələni vurguladı ki, bayaq Məhəmmədə danışdı, dedi ki, bu əqli gerilik deyil, sadəcə olaraq başqa bir məsələ. Yaxşı, əqli gerilik, orada biz görürük, əqli gerilik yazılıb. Əqli gerilik hansıdır? Məhəmmədən söhbət gəlmir, Məhəmməd məsələsi aydındır. Və Murad müəllim, deməli bunlar Sona xanım deyən kimi bir efir ərzində izah etmək olmaz. Amma mən vacib nüanslara toxunmaq istəyirəm. Yazılar üzərə götürsək, əqli gerilik baş beynin
funksional pozuntusu baş beyində qabıq nahiyyədə zədə nəticəsində əmələ gələn funksional pozuntudur. Bu xəstəlikdir. Əqli gerilik elmi dildən oliqofreniya adlandırılır. Anadan gəlmə kəmağıllıq. Həmin bu hallar müşahidə olunan uşaqlarda üç hissəyə bölünür. İmbesillik, idiotizm və dibillik. Həmin bunların ən ağır formasında ümumiyyətlə təlimə uyarlı deyillər. Onlar ətraf aləmdə anlayışlar, ətraf aləmlə reallıq arasında əlaqə qura bilmirlər. Bu, əqli geriliyin yüksək ağır formasıdır. Orta formasında isə, yüngül formada isə onlar təlimə qismən uyarlı olurlar, qismən. Amma sosial vərdişlər onlarda aşılana bilir. Ondan başqa heç nə. Düymələmək, tualet vərdişləri, qida vərdişləri bunları eləmək olur. Ondan artıq yüngül formada. Ondan artıq onu inkişaf elətdirmək mümkün deyil. Amma mütləq işlənilməlidir. Çünki onlar ağırlaşa bilir. Ağırlaşıb nə ola bilir? İndi onu deyəcəm. Əqli geriləmənin ən yüngül forması isə dibillik əlaməti adlandırılır. Həmin bunlar təlimə uyarlıdır. Müəyyən qədər sosial vərdişləri və hətta biliklər əldə edə bilirlər. Amma onlar şəxsiyyət hesab edilir. Amma onlarda güclü formada intellekt və təxəyyül qüsurlar əmələ gəlir. Həmin bu əqli gerilmə ilə uşaqlarında müşahidə olunan valideynlər mütləq qaydada bunu mütəxəssisə, nevroloqa, psixiatra, psixologa göstərməlidirlər. Niyə? Əqli gerilmə şizofreniya ilə oxşar cəhətlərdir. Şizofreniyadan əqli gerilmənin sadəcə olaraq yeganə bir fərqi var ki, əqli gerilmədə pozuntular sistemli xarakter daşıyır, lokal xarakter daşıyır. Deyək ki, əqli gerilmədə bir qismdə təlimə uyarlı deyil, sosial vərdişləri yoxdur və yaxud aqressiyası var, amma şizofreniyada isə reallıqla düşüncə arasında yaranmış əqli xəstəlikdir. Bəzən bunu şizofreniya ilə oxşadırlar və oxşadıqlarına görə də valideynlər hesab edir ki, bunun uşağında patoloji bir haldır, şizofreniya xəstəsidir və onu psixiatra və yaxud da digər yönləndirirlər və yaxud ən pis isə ümumiyyətlə məşhur olunurlar ki, bunun çarəsi yoxdur. Amma əslində, əqli gerilmə ilə mütləq qaydada məşhur olunmalıdır. Hansı yaşdan etibarən ona müdaxilə nəticə verər, hansı yaşdan sonra nəticə verməz? Südəmər dövründən başlayır, müşahidə olunur. Bəli, südəmər dövründə uşaqlar, onlar anadan südəmərkən, ananı incidə bilirlər, ağızlarınca südü qaytara bilirlər. Bütün bunlarla bərabər əqli gerilmə halı müşahidə olan uşaqlarda orqanizmdə də müşahidə olunur. Onlarda orqanik göz, başın quruluşu, barmaqların quruluşu, uşağın funksional inkişafından dərhal bilmək olur ki, bu yaş dövrünə görə, hətta bir aylıq da olsa, üç aylıq da olsa, uşağın ətraf orqanları, başı, gözü, qulağı normada deyil. Əksər hallarda onların qulaqları qabağı olur, iri olur, dişləri seyrək olur, gödək olur, barmaqlar gödək olur, baş barmaq digər barmaqlara nisbətən iri və yekə olur, bu balaca barmaq çox balaca olur və barmaqlar gödək olmaqla bərabər aralı olur. Bu uşaqlarda fizioloji mütləq bildirməlidir. Bu əqli gerilmə, əqli ləngüməyə isə bunlar tamamilə çarpaz bir hallardır. Bəzən valideynlər və hətta mən əqli ləngimə. Bəzən qarışdırılma mümkündür. Hətta Murad müəllim, mən deyərdim, çox təəssüflər olsun ki, müəyyən hallarda mütəxəssislər də bunu qarışdıra bilir. Əqli ləngimə pedaqoji ləngimə deyil. Pedaqoji ləngimə uşaq təhsildən yayına bilir, oxumaya bilir. Bu, pedaqoji ləngimədir. Amma əqli ləngimə təfəkkür və hafizənin qüsurudur. Təfəkkür və hafizədə problem yaranır. Əqli ləngimə olan uşaqlarda bu baş beynin funksional pozuntusu deyil. Yəni, bu əqli gerilmədə baş beynin qabıq nahiyyəsinə zədədir. Əqli ləngimədə isə təfəkkür və hafizədə olan problem nə də? Onlar kömək olmadan müstəqil hərəkət edə bilmirlər. Zaman-məkan anlayışlarını itirirlər. Diqqətlərini cəmləşdirə bilmirlər. Baş vermiş hadisələr arasında əlaqəni itirirlər. Hafizə problemləri olur və bir də təxəyyül problemləri. Təxəyyül nədir? Sujetlər arasında əlaqəni itirirlər. Deyək ki, iki hekayə oxuyublar, bu hekayədəki olan personajla bu hekayədəkini itirirlər və yaxud da real həyatda da bu hadisələrlə digər hadisələr arasında, insanlar arasında əlaqəni itirirlər. Bunlar olur və ən böyüyü, həmin onlar iki nüansa valideynlər üstünlük verməlidir və eləcə də bizim bəzi mütəxəssislərimiz də, deyək, gənc mütəxəssislərimiz də, axı onlar da insanlarla məşğul olur, təcrübələrinə istinad etməlidirlər. İki vacib olan bir məsələ, təfəkkürlərində təhlil apara bilmirlər, yaddaşları bir az olmuş hadisə 5 dəqiqədən sonra yaddan çıxardırlar. Bu, sırf əqli ləngimədir. Əgər davranışında, hərəkətlərində valideynləri narahat edən bir hal, digər yaşıtlarla fərqləndirici bir halı görürlərsə, bu hələ əqli ləngimə demək deyil. Bu, mütləq təfəkkür əməliyyatları apara bilməməlidir və yaddaşda problem. Gəlin, belə eləyək. Yadımızda çıxmasın bu məsələ. Reklama ayrılmalıyıq. Buyur, bəli. Reklamdan sonra qaydanda o digər
problemlər barəsində bir qısa məlumat verəcəyik. Yaxşı. Rafiq bəylə biz saatlarla danışa bilərik. Vaxtımız az, reklama çıxırıq. Biz burada Rafiq bəy ilə əqli gerilikdən danışırıq və burada Rafiq bəy vurğuladı ki, əqli gerilik, belə deyək, pedaqoji gerilik başqa bir şeydir. Əqli gerilik başqa bir şeydir. Adətən valideynlər bunu dəyişik sala bilirlər və bunu da ayırd etmək üçün mütəxəssislər lazımdır əlbəttə ki. Valideynlər hansı əlamətlərlə üzə çıxara bilər? Elə demək olar ki, Rafiq bəy danışdıqca o nüansların üzərindən keçir. Diqqətli olsanız tuta bilərsiniz həmin nüansları. Əqli geriliklə bağlı bitiririk mi? Ləngimə. Ləngimə. Bəli, əqli ləngimə ilə əqli gerilik məncə kifayətdir. Aha. Yəni valideynlər bayaq ki biz saydıq, müstəqil qərar qəbul edə bilmirlər uşaqlar. Bəli. Kömək olmadan, əlavə kömək olmadan müstəqil ən elementar bir Murad müəllim, ən elementar bir şey. Deyək ki, atalar bunu müşahidə edə bilər. Hər birində ailədə maşınlar var. Maşınlar var. Uşaq əgər oturursa, təhlükəsiz kəmərindən istifadə edəndə, əqli ləngimə olan uşaqlar təhlükəsiz kəmərindən istifadə edə bilmirlər. Onlar bunu burdan çıxardıb, bura salmaq ümumiyyət alınmır. Onlar bilməyəcəklər hardan aparsınlar. Valideyn dərhal onu müşahidə edəcək. Sonra, əgər uşaq yadına... Deməyin şəraitində ən sadə formalarda yoxmaq üçün vardır. Deyən ki, uşağın yadına qələmi düşüb və dərhal gedir o birisi otaqdan qələmi götürməyə və oradan gedir o birisi tərəfə, buradan gedir bu birisi tərəfə və valideyn əsəbləşir ki, nə gəzirsən? Və uşaq onu izah edə bilmir. Nə hal baş verir? Uşağa qələm lazımdır və dərhal ani olaraq uşaq fikirləşir ki, mən axırıncı dəfə qələmi o birisi otaqda görmüşəm. Durur, gedir o otağa. O otağa gedəndə isə yadından çıxır. Çünki bunda hafizə problemi olduğuna görə qələmi sonuncu dəfə harada gördüyü yadına düşmür. O epizodik olaraq yadına düşür. O otaqdaydı. O otağa gedəndə fikirləşir, o birisi otaqdaydı. Həqiqətən o otaqda görüb onu. Amma axırıncı dəfə harada gördüyünü itirir. Bax, ona görə də valideynlər bəzən bunu bilməyərdən uşağı səhlənkar və yaxud digər hal adlandırıb onu cəzalandırdıqlarına görə uşaq yenidən cəzalanacaqdı deyə təhsildən, oxumadan, davranış oyundan bir çox şeydən imtina edir və məcbur qalır yalan danışır ki, özünü məsuliyyətdən qurtarsın. Hətta belə uşaqlar bəzən... Tamamilə. Bəzi hallarda valideyn ondan soruşanda ki, nəyi axtarırsan, uşaq bir mənalı imtina edir ki, heç nəyi. Heç nəyi axtarır. Baxın, Murad müəllim, baxın. Mən ona fikir verdim, Məhəmməd, biz danışdığımız ərəfədə... Siz danışa-danışa mən onu dinləyirəm. Sizlər mən işləyirsək, dinləyirəm. Baxın, səsi çıxır. Artıq onda emosional balansı çox yaxşıdır. Yəni, onda digər bir problem, psixoloji problem yoxdur. Sosial adaptasiya da yaxşıdır, təlimi mənimsəmə də yaxşıdır, maraq da yaranır. Sadəcə mən dediyim həmin o vegetativ problem, orqanik bir problem uşağın bir fəaliyyət üzərində mütəmadi dayanmasına imkan verir. Yəni bir yerindən narahatdır. Bayaq mən saydım. Təkrar, bəli, qayıtmaq istəmirəm. Tələskənlik, ondan sonra tez tələsir, tez danışmaq istəyir və kəkələmədə bir üzə verir. Tez danışır, tez fikrini çatdırsın. Ona görə də kəkəliyir. Yəni ona görə də onda urolojidir və psixoloji isə əqli fəaliyyətlə bağlı olaraq biz işləyə bilərik. Yaşına uyğun gəlsin. Siz dediniz ki, vaxtımız azdır. O yenə həblər içirmi? İçirmi həblər? Dərman qəbul eləyirmi? Efirdən sonra onu danışarsınız, adını deyərsiniz, ona dərman təyin olunmuşdu. Mənim yanımda da sonuncu dəfə doktorla görüşmüşdülər. Mən üzr istəyirəm. Məhəmməd kimi bu formada ya da ki, məsələn, əsl formasında kəkələmədən əziyyət çəkən uşaqlar. Yəni, ondan danışaq. Bəli. Vaxtımız çox azalır, çox qısalır. Və yeri gəlmişkən doktor, Rəşid bəyə müraciət etmək istəyən tamaşaçılarımız üçün ekrandan nömrələri götürməyi unutmayın. Sonra yenə bizə zəng eləyib, bizdən o nömrələri soruşursunuz. Biz sizin üçün onları orada belə nümayiş etdiririk müzakirəmizin sonunda. Sonda Aspera barəsində, ümumiyyətlə burada olan fəaliyyət barəsində qısa olaraq danışacağıq. Bəli. Murad müəllim, icazə versəydiniz. Buyurun. Mən hiperaktivlik davranışa toxunmaq istəyirəm. Hı-hı. Daha çox. Niyə? Bunlardan keçəkmi? Mən onlara toxunacağam amma. Amma vaxtımız birdən qalmaz. Bu ikisi daha vacib olan bir məsələlərdir. Hiperaktivlik. Məsələn, hiperaktivlik adı dəcəllikdirmi? Yoxsa bir yox, problemdir? Yox, ümumiyyətlə. Tamamilə yanlış bir, mən sizə deyərdim, hətta bir mif bir yaradıblar cəmiyyət içindəki. Hiperaktivlik dəcəllik deyil. Belə hiperaktivlərin adı var. Tərbiyəsiz. Tamamilə səhvdir. Tərbiyəyə yatqın olmayan, sözə baxmayan. Ümumiyyətlə, onlar hamısı səhvdir. Azərbaycan deyirlər ki, zırramadır. Zırrama. Baxın, o hiperaktivliyə aid deyil. Tamamilə doğru, düz deyirsiniz. Hətta deyirlər enerjilidir. Baxın, bugün cəmiyyətdə autizmi siz yazmış, Sona xanım yazıb. Autizm diaqnozu deyək qoymaq bugün çox böyük məsuliyyət tələb edir. Autizm diaqnozu bu ömürlük xəstəlikdir. Bizim hamımız bilirik ki, qanunvericiliyə uyğun olaraq autizm xəstəliyi təyin edilən uşağa təqaüd verilir. Ömürlük təqaüd verilə bilir. Ona görə də insanların övladlarına dərhal hansısa bir elementə görə, hansısa bir simptoma görə autizm diaqnozu qoymaq çox səhvdir. Mən böyük məsuliyyət deyə bilərəm ki, çox səhvdir. Autizm diaqnozunu qoyun üzrə. Psixoloqlar belə deyirlər ki, autizm durmadan artır. Nədir? Artırmı? Sona xanım, nə deməkdir? Baxın, mən ki, bayaq dedim ki, biraz məsuliyyətli olmaq lazımdır. Çünki autizm diaqnozu qoyulanda bizim valideynlərimiz digər xalqların valideynlərindən fərqli olaraq
övladına çox həssasdır. Övladı üçün bütün həyatını bağışlaya bilir. Həmin o autizm diaqnozu bugün insanların internetdə nələrsə axtarmaq şansı çoxdur. Və dərhal valideyn açır internetdə autizmin əlamətlərini axtarır və uşağına kömək eləməkdənsə özü depresiyaya düşür. Və bu autizm diaqnozu qoymağa mümkün qədər mütəxəssislərimizi yox, valideynlər biraz məsuliyyəti olmalıdır ki, hər uşaqda autizm yoxdur. Autizm əlamətləri təfəkkür və nitqin qüsurudur. Təfəkkür və nitqin. Bəzən hansısa bir əlamətlərə görə deyək ki, göz kontaktı yoxdur, sonra ağrı hissi yoxdur, çeynəmə hissi yoxdur, anasını hətta tanıma yoxdur. Bunlar autizmin simptomlarıdır. Amma yanaki olaraq bu həmin o saydığımız hallar əqli gerilmədə də var, əqli ləngimədə də var, hiperaktivlikdə də var. Bunlar bu və ya digər formada oxşardır. Autizm diaqnozu qoyulan bugün Azərbaycan ailəsində, Azərbaycan ailəsində nənə və babalar olan ailələrdə autizm ümumiyyətlə yoxdur. Bugün Azərbaycanda dövlətimizin nəzarətində olan autizm mərkəzləri var. Yəni orada çox gözəl peşəkar mütəxəssislərimiz var və eyni zamanda bizim psixoloqlarda da. Çox savadlı bizim psixoloq, psixiatr, nevroloqlarımız var. Autizmi diaqnozu qoyulan hətta uşağın valideyni qismən biraz məsuliyyətli olmalıdır, özü bir də yoxlatdırmalıdır. Yəni autizm adi bir xəstəlik deyil. Autizm ciddi bir məsələdir ki, vaxtında qədər, və doğuşunda düşmək lazım. Tamamilə. Autizm adətən 2 yaş yarımından bilmək olur. 2 yaş mütləq qaydada. Autizm 2 yaş yarımından bilmək olur. Onlar da Asperger sindromu ilə, Kenner sindromu ilə, tipik autizm, atipik autizmlə qarışdıra bilirlər. Autizm əlamətlərində əşya barmağında tutub əşya gəzdirmək. Bütün uşaqlar tutub gəzdirə bilir, oynada bilir. Əgər uşaq əşyanı bir barmaq bərabərində gözünün burasında eləyirsə, bu Aspergerə oxşardır. Bəli, buna oxşardır. Autizm adətən özünün əli həcmində 15 santimetr məsafədə bunu belə eləyirsə, əşyadan qurtula bilmirsə, bu Asperger sindromudur, oxşardır. Autizm əlamətlərində bunlarda ağrı hissi adətən olmur. Autizm əlaməti olan adamlar bir çox paxlalı bitkilər, onlar ümumiyyətlə yemirlər. Evdə corabsız gəzməyə daha çox üstünü verirlər. Qorxu hissi onlarda olmur. Əgər ağrı hissi olmur, əgər valideynin biri evdə yoxdursa, ümumiyyətlə o uşaqlar onu hiss eləyə bilmir. Uşaqlara çox maraqlı deyil, anam evdədir, evdə deyil, onlar o bağlı deyil. Kim gedir, kim gəlir bilmir. Bəli, autizm uşağını qucaqlamaq, ümumiyyətlə onlar qucağı sevmir, onları qucaqlamaq olmur. Mən özünüzü onu da deyin, yəni 2 yaş yarımından sonra valideyn övladına bunları görməyə başlayarsa, yəni rahatlaşmasın ki, böyüyüb düzələcək. Qətiyyən düzəlməyəcək. Autizm ümumiyyətlə düzəlməyəcək, dərhal müayinə olunmalıdır. Dərhal ona məşğul olmalıdır ki, təfəkkür və nitq problemi güclənməsin. Əgər təfəkkür və nitq problemi güclənirsə, sosial vərdişlər itir, adaptasiya itir, aqressiya güclənir. Və həmin bu aqressiya uşaqlarda əşyadan başlayaraq, onun əşyasına başqa bir adam əl dəyəndə o onu hətta məhv eləyə bilər. Amma bizim insanların təfəkkürünə belə bir hal qalıb ki, autizm qara dinməz, sakit, saatlarla əşya ilə oynayan bir insan qətiyyən. Qətiyyən, o elementar tipik autizm əlamətlərinin biridir. Həmin autizmlər isə çox qəddar bir davranışa qədər gəlib çıxa bilir. Onlar cəmiyyət üçün çox təhlükəli ola bilir, özləri üçün təhlükəli ola bilir və aqressiya onlarda get-gedə artır, idarə olunmaz həddə gəlib çata bilirlər. Hətta autizm sindromu olan adamlarda, autizm xəstəlik deyək, olan adamlar bəzən onlar hansısa bir niyyətlərini icra etmək üçün o qədər ağır bir planlar qururlar ki, hətta ən peşəkar bir tədqiqatçı onu tapa bilməz ki, bu kim bunu öldürdü? Belə deyək də. Onlarda autizm ona görə də biraz qorxulu diaqnozdur. Yəni, dərhal hansı elementə görə kiminsə balasına autizm diaqnozu qoymaq biraz məsuliyyətli işdir. Biz Rafiq bəylə bunlar, bu xəstəliklər, bu problemlər barəsində danışırıq və insanlar, indi bayaq verişin əvvəldən bizi izləyənlər, Məhəmmədin o yazıb cızdığı şəkillər, xətlər və s. onlardan yola çıxaraq öyrəndiyimiz bilgi bunlara işləyicə, ola bilsin qeyri-adi qarşılıqlar ki, bəs nə oldu, haradan bilindi bunlar? Məni, bu Rafiq elmdir, doktor və elə məhz bu mərkəzin mütəxəssislər, bu işin peşəkarlarıdır. Rafiq bəy bizim dəyərli dostumuz illərini insanların öyrənilməsinə, belə deyək. Bəli, xərcləyir. İnsanın bütün o psixi vəziyyətini öyrənilməsinə həsr edən, müxtəlif yaş qrupları ilə illərlə işləyən bir mütəxəssisdir, nəzərinizdə olsun. Və bu mərkəz barəsində sizinlə bir bacı danışmaq istəyirəm. Çünki vaxtımız yavaş-yavaş yaxınlaşmaq üzrədir. O siyahıda olan, o lövhədə olan məsələlərin hamısı ilə bağlısı deyil. Və ən əsası yeni bir mərkəz, ünvanı dəyişmisiniz. Murad müəllim, bəli, biz ünvanımızı dəyişdik, yəni biz məcbur qaldıq ünvanı dəyişməyə. Niyə? Artıq biz ətrafı, mərkəz otaqları genişləndirmək məcburiyyətində qaldıq. Böyüməyə məcburiyyət var. Mütləq qaydada və digər bir şey.
otaqlar peşəkarlaşmalıdır. Mütəxəssisləşmiş bir otaqlar olmalıdır. Mütləq qaydada. Yəni istənilən bir otaqda psixoloji aparmaq mümkün deyil. Rəng çalarları, otaqların ölçüləri və otaqda olan avadanlıqlar mütləq psixodiaqnostika, psixokorreksiya uyğun olmalıdır. Və bütün otaqlarda havalandırma sistemi pəncərə olsa da olmasa da qurulmalıdır. Otaqlarda sırf mütləq bu müayinə və müalicə aparılması mütləq vacibdir. Olur. Bəli. Hər otaqda bizdə havalandırma sistemi qoşulub. Yəni bu bir çox elementlər, rəng çalarları, işıqlandırma, səkitlik, divarın qalınlığı digər bir otaqdan gələn səsə mane olmamalıdır. Amma bəzən biz bunlara əhəmiyyət vermirik və hesab edirik ki, işləyə bilərik. İndi təsəvvür edin Murad müəllim. Əsas problemli uşaqlar bu bir otaqda oturub onunla işlənilən bir halda digər otaqda uşağın səsi gəlir. Artıq bu hesab edir ki, o uşağı orada döyürlər. O uşağı orada vururlar. Artıq bu uşaqda bizim apardığımız psixokorreksiya işi effekti yoxdur. Effekti mümkün deyil. Çünki o uşaq istər istəməz, çünki onda müəyyən əqli ləngimə, əqli fəaliyyətin qüsurları, hallar, psixi proseslərin inkişafı ləngiməsi var deyə özü düşündüyü, axı biz bayaq dedik, təfəkkür problemi olan əqli ləngimələrdə olan təfəkkür problemidir. Onlar nədir? Reallıqla, həqiqi hadisələrlə reallıq arasında əlaqəni, zaman və məkan anlayışlarını itirirlər. Ona görə də onlarda qorxa əmələ gəlir. Mütləq qaydada psixoloqun otağında vacib şərtlər, etalonlar nəzərə alınmalıdır. Vaxtımız azalır deyə mütləq qəbul istəyirəm. Dostlar, nə qədər vaxtımız var, onu da deyin. 3 dəqiqə vaxtımız var. Tez deyəcəm, Murad müəllim. Valideynlər bugün cəmiyyətimizdə ən çox uşaqlarda müşahidə olan hiperaktiv ilə davranışdır. Davranış pozuntularıdır. Bunlar çox geniş yayılıb. Və yayılmasa da belə kimə gəldi, üzr istəyirəm, bəs Lordiyə deyəcəm, kimə gəldi hiperaktiv əlamətləri qoyulur. Hiperaktiv davranış pozuntusu olan uşaqlarda, əgər bunlar bir yerdə dayana bilmir, otura bilmir, 3 element vacib şərtdir. Mütəxəssislər və valideynlər bunu bilməlidir. İmpulsiv davranışlar, diqqət zəifliyi yox. Və bütün mütəxəssis hesab edir ki, hiperaktivdə diqqət əskikliyi var. Diqqət əskikliyi mümkün deyil. Əgər insan tualet vərdişi, sosial vərdişi varsa, onda diqqət əskikliyi ola bilməz. Aktiv diqqət əskikliyi müşahidə olunur. Hərəki fəaliyyətin tormozlanmasında qüsur əmələ gəlir. Deyə barmaqları ilə baraban çalırlar, ayaqlarını oynadırlar. Bax, bu üç element olmalıdır. Digər bir hallar. Hiperaktiv olan uşaqlarda mütləq qaydada 5-6, 4-5 saatdan çox yata bilmirlər. Digər o, bir yerdə dayana bilməmək belə hallarla bərabər 4-5 saatdan çox yata bilmirlər və hiperaktiv olan uşaqlarda bir mənalı olaraq tiklər olmalıdır. Tiklər olmalıdır, üzr istəyirəm, tiklər yox. Nitqdə problem olmalıdır, mütləq. Hiperaktiv uşaqlarda nitq problemi olmalıdır. Və bunlar biraz ağlağan olurlar. Bax, bu hiperaktivliyin əlamətləridir. Valideynlər bunu övladlarına sezirlərsə, vaxtında üstünə düşsünlər. Azərbaycanda kifayət qədər peşəkar mütəxəssislər və onlardan elə bilirsin məhz Rafiq bəy və onun komandası burada çox bizim studiyadadır. Çox az qalı vaxtımıza praktik psixologiya tətbiqi qaydalarında Rafiq Allahverdiyevin belə bir artıq ədəbiyyatı da var, kitabı da var. Çox gözəldir. Efirdən öncə biraz vərəqlədim. Əziz valideynlər, özünüz öz övladınızın psixoloqu ola bilərsiniz. Ona bir dənə tamam, bir psixoloq. Çox təəssüf ki, bilirəm, bəli. Aydındır. Mən sizə göndərəcəm. Aydındır. Mən sizə göndərəcəm, Murad müəllim. Aydındır. Biz orada nəzərə almışıq ki, valideynlər öz övladları ilə özləri işləyə bilsinlər. Rahat dili var. Çox rahat dili var. Rahat başa düşmək olur ki, burada nə deyilir. Uşaqları oyunlarla belə də inkişaf etdirmək, necə yanaşmaq. Götürə bilməzsən, mən tutmuşam. Mən özür istəyirəm. Deməli, biz Məhəmmədi burada studiyaya dəvət elədik. Bir aprel də aldadırdım, mən az qala. Studiyaya dəvət elədik, amma bu zarafatı valideynlərə səslənək. Rafiq müəllim və komandası Aspera Psixoloji Nitq İnkişaf Mərkəzində Məhəmmədin sizin sahə ilə bağlı olan bütün məsələlərini ötənizə götürürsünüz. Ödənişsiz. Və nəticəsi üçün görüşəcəyik yenə evdə. Nəticəni sizə göstərəcəyik. Hər birinizə təşəkkür. Nurani xanım sizə təşəkkür. Ləyaqət xanım sizə təşəkkür. Xanımız Sevinç xanıma təşəkkür. Və Rafiq əsas sizə təşəkkür. Çox sağ olun. Və sizin buradan komandanıza belədiyə salamlarımızı göndəririk. Kim varsa sizin timsalınızda, sizin simanızda. Biz ayrılan vaxt yekunlaşır. Özünüzə yaxşı baxın. Bugün Sevinç xanım valideynlər üçün gözəl bir örnəkdir ki, övladının belə deyək problemindən yapışıb sonuna qədər gedir. Bəli, belə olaq hər zaman. Özünüzü qoruyun. Sağ olun. Ver kitab.